Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizi elə bir həyət evi ilə tanış edirəm ki, inanın ki, bu evimiz heç bir həftə ərzində satışda qalmayacaq. Məni çoxdan izləyən izləyicilərim bilir ki, səhifəmdə hər zaman əlim yandı, dəyər qiymətinə və yaxud da dəyərindən aşağı qiymətə satılan həyət evlərimizi sizə təqdim edib paylaşmışam. Bu evimiz də həmən evlərdən biridir. Evin yerləşmə yeri Maşdağa qəsəbəsidir. Maşdağada Kanal Marketin yaxınlığında, hər tərəfi də yaşayış olan yerdə. 4 sot torpaq sahəsindədir. Yerdən kürsüdədir, ancaq sonradan evin həyətinə torpaq verilib, hazırda kürsüsü görsənmir. Ev özü 3 otaqdan ibarətdir. 3 otaq 100 kvadratdır. Həyətində 2 dənə əldamısı var, kladovkası var yəni. Qazı, suyu, işığı daimidir. Sənədi bələdiyyənin köhnə sənədlərindəndir. 2005-dən qabaq verilmiş sənəddir. Evin hər bir tərəfi də yaşayış yeri, çox əla bir məhəllədə yerləşir. Gəlin keçək evin daxilinə. Evin daxilinə girəndə bizi qarşılayır dəhliz hissə. Sağda gəlir hamam sanitar qovşaq. Hər ikisinin də aksesuarları var. Evdə kombi, mətbəx mebeli, hamısı var. Ev tam hazır gir yaşa evdir. Qiymət də neçə olsa yaxşıdır. Cəmi 70 min manat. Real alıcılara qiymətdə biraz endirim olunacaq evimizin sahibi tərəfindən. Keçək qonaq otağını sizə təqdim edeyim. Bura evimizin geniş bir qonaq otağıdır. Ev tamamilə şəxsi tikili. Bura birinci geniş yataq otağı. Məlumatları sonda bir daha təkrar edim. Maşdağa Kanal Marketin yaxınlığı, 4 sot torpaq sahəsində, 3 otaqlı evdir. Sənədi bələdiyyənin köhnə sənədlərindən. Qiyməti 70 min manat. Real alıcılara endirim olunacaq. Əlavə məlumat üçün buyurun zəng edin, məlumat alın.